Salam dəyərli izləyicilər, may ayının 31-i 2024-cü il saat 17:00-a qədər olan ən vacib xəbərləri diqqətinizə çatdırıram. Kimsə qısa xəbərlər istəyirsə bu videonu keçə bilər. Azərbaycandakı maaşla bağlı bir vacib açıqlama var. Sosial mediada ən çox müzakirə olunan məsələlərdən biri minimum və orta aylıq əmək haqqı ilə bağlıdır. Xüsusilə bu göstəricilərə görə regional müqayisədə Gürcüstan və Ermənistanın ölkəmizdən irəli keçməsidir. Hazır ki, rəsmi statistika əsasında müqayisə bundan ibarət ki, Azərbaycanda orta aylıq əmək haqqı 557 dollar, Ermənistanda orta aylıq əmək haqqı 710 dollar, Gürcüstanda orta aylıq əmək haqqı 748 dollardır. Bu fikirləri deputat Zahid Oruc Milli Məclisin plenar iclasında səsləndirib və qeyd edib ki, MDB Statistika Qurumunun verdiyi məlumata görə 2023-cü ildə üzv ölkələrdə orta aylıq əmək haqqı Ermənistanda 824 Amerika dolları, Azərbaycanda 560 və bizim Cənubi Qafqazda liderliyimizi qorumaq üçün daha təsirli tədbirlər görməliyik deyə deputat vurğulayıb və həmçinin qeyd edib ki, Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası sənədinə əsasən hökumətin hədəflərindən biri minimum maaşı orta aylıq əmək haqqının 60%-nə çatdırmaq idi. Təxminən yəni 600 manat. Ancaq rəsmi rəqəmlər hədəfə çatmadığımızı göstərir. Zahid Orucun fikrinə görə əhalinin orta təbəqəsinin yaşayış səviyyəsinin yüksəldilməsi üçün kənd təsərrüfatına yeni imkanların yaradılması, vergilərin və kredit faizlərinin azaldılması bütün informasiya lentlərində qırmızı xətt olaraq keçir. Müqayisə üçün ekspertlərin mövqeyi maraq doğurur. Gürcüstanın ərazisi Azərbaycandan 19,5 dəfə, əhalisi isə 2,7 dəfə azdır. Azərbaycan Gürcüstana ixrac etdiyindən 5,3 dəfə çox ərzaq məhsulları idxal edir. Belə ki, Azərbaycan Gürcüstana 13 milyon dəyərində yeyinti məhsulları ixrac edir, amma Gürcüstandan bura 71 milyon dollar dəyərində ərzaq məhsulu idxal olunur və fərqi nəzərə alsaq, ölkəmizdən çıxarılan 58 milyon dollar, yəni 100 milyon manata yaxın vəsait burada qalsaydı sahibkarlığın inkişafına töhfə olardı və qiymətlərin artımı inflyasiyanın səviyyəsi informasiya məkanında ən çox müzakirə olunur. İnflyasiyanın pik dövründə qida inflyasiyası 20%-i aşıb. Əhalinin xərclərinin yarıdan çoxunu ərzaq məhsulları təşkil etdiyini nəzərə alsaq, az gəlirli əhali qrupunu inflyasiyanı daha çox hiss edir. Bu, Zahid Orucun fikirləridir. Kamil Zeynallıya görə mənə 8 il iş verdiniz. Bax, belə bir fikirlə deməli, Emil Ağayev məhkəmədə çıxış edib, idmançı Kamil Zeynallı və daha 7 nəfərin küllü miqdarda pulunu dələduzluq yolu ilə ələ keçirməkdə ittiham olunan Oba Construction tikinti şirkətinin müdiri Emil Ağayev məhkəməsi yekunlaşıb və Qafqaz İnfo məlumatına görə Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. Əli Məmmədovun sədrliyi etdiyi hakimlər heyətinin hökmü ilə Emil Ağayev 8 il müddətinə azadlıqdan məhrum edilib. Bir dənə Kamilə görə mənə 8 il iş verdiniz. Belə ədalət olmaz. Ağayev hökmə münasibət bildirərkən qeyd edib və bildirir ki, Ağayev zərər çəkmişlərə 300 min manata yaxın maddi ziyan vurub. Dəyərli izləyicilər, bu gün daha 20 ailə Laçına yola salınıb və bu təxminən 60, daha doğrusu dəqiq olaraq 68 nəfər deməkdir. Xatırladaq ki, indiyə qədər Laçın şəhərində 513 ailə, yəni 1906 nəfərin daimi məskunlaşması təmin edilib. Prezident İlham Əliyev Qusarın icra başçısı Şair Alxasovla bağlı sərəncam imzalayıb. Sərəncamla Şair Balaşərif oğlu Alxasov Qusar rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib və xatırladaq ki, Alxasov 18 dekabr 2007-ci ildə icra başçısı təyin edilmişdir. Sən demə, Alxasov Meşə Fondunun torpaqlarını satırmış. Əslində bu barədə bir müddət öncə biz məlumat vermişdik. 11 hektar ərazinin satılması ilə bağlı və unikal işdən çıxarılan Şair Alxasovun əmlaklarının siyahısını əldə edib. Qusarda evi ilə qarşı-qarşıya yerləşən otel, Qusar şəhər ərazisində tikdirdiyi 5 mərtəbəli binalar, 6 nömrəli məktəbin yanında otel, Nərimanov parkında restoran, Bayraq meydanının yaxınlığında 2 otel, Meşə fonduna aid olan 27 hektarlıq torpaq sahəsi və s. Bax, bunlarla bağlı bir müddət öncə məlumat verilmiş. Naxçıvan Muxtar Respublikasına Səhiyyə Naziri təyin edilib. Bununla bağlı Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədr müavini Anar İbrahimov qərar imzalayıb, qərarı əsasən nazir vəzifələrini müvəqqəti icra edən Samiq Asəfoğlu Sadıxov nazir vəzifəsinə təsdiqlənib. Türkiyənin məşhur müğənnisi Hadisə serialda oynayacaq. Türkiyə mediasının məlumatına görə o bunun üçün 10 milyon
TL, yəni 527 min manat qazanacaq və serialın 8 bölümündə rol alacaq. Neftçinin baş icraçı direktoru Fərrux Mahmudov vəzifəsindən istifa verib və bu barədə o sosial media hesabında paylaşım eləyib. İranda isə İran parlamentinin keçmiş spikeri Ali Laricani növbədən kənar prezident seçkilərində iştirak etmək üçün qeydiyyatdan keçib və bu barədə 66 yaşlı siyasətçi məlumat verib. Ağdaş rayonunun Nəbiyev adına orta Ləki kənd tam orta məktəbinin direktoru Ələm Abdullayev vəzifədən azad olunub və məktəbdə yoxlamalardan sonra bu qərara gəlinib. Şamaxıda sərxoş vəziyyətdə ayağını çölə çıxararaq avtomobil idarə edən şəxs məsuliyyətə cəlb olunub. Dəyərli izləyicilər, Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru polis kapitanı Mahir Məsimov bildirib ki, ictimai qaydanı pozan şəxslər saxlanılıb. Sürücünün 2003-cü il təvəllüdlü Səyyad Pənahov, sərnişinin isə 22 yaşlı Səxavət Nəzərov olduğu müəyyən edilib. Həmin vaxt sərxoş vəziyyətdə olan şəxslər barəsində deməli inzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib edilib və məhkəməyə göndərilib. Deməli Pənahovun sürücülük hüququ 2 il müddətinə məhdudlaşdırılıb 15 sutka, Nəzərov isə 10 sutka inzibati qaydada həbs olunub. Rusiya ordusu bu ay ərzində 28 yaşayış məntəqəsini ələ keçirib. Rusiyanın müdafiə naziri Andrey Belousov Almatıda KTMT Müdafiə Nazirləri Şurasının iclasında bu barədə açıqlama verib. İyun ayının 1-nə olan hava proqnozu açıqlanıb və 35 dərəcə isti olacaq. Parlamentin növbədən kənar sessiyası çağırılıb. Bu barədə spiker Sahibə Qafarova Milli Məclisin yaz sessiyasının yekununda məlumat verib. Spiker qeyd edib ki, iclaslar İyun ayında keçiriləcək. Qeyd edək ki, Milli Məclisin daxili nizamnaməsinə əsasən yaz sessiyası fevralın 1-də başlayır və may ayının 31-nə qədər davam edir. Bakıda 18 min nəfərə cəmi bir ambulans düşür. Dəyərli izləyicilər, bu barədə deputat Zahid Oruc parlamentdə çıxışı zamanı qeyd edib. Millət vəkili Fazil Mustafa isə mədəniyyət və incəsənət sahəsinə dövlət büdcəsindən ayrılan vəsait çox azdır deyə bir çıxış edib və bildirib ki, bu sahə üçün ayrılan 198 milyon manat vəsait az hesab olunmalıdır. Mədəniyyət sferasında çalışan insanların böyük əksəriyyəti çox aşağı əmək haqqı alır, vəsaitin az olması da bu cür yaradıcı potensialın ölkədə aşağı düşməsinə gətirib çıxarır. Dəyərli izləyicilər, hələlik məlumatlarımız bu qədər. Növbəti buraxılışımızı izləmək üçün həm YouTube-da, həm TikTok-da bizə abunə olun. Sağlıqla qalın.